Bu da Abid bəy Siyavuş Novruzovun adını çəkdi. Ona görə də biz Siyavuş bəyin hörmətli təyin olunan deputatın məşhur bir çıxışı var. Dünənləri Reaksiya TV-də eləyibdi. Onu isə təqdim edib. Ondan sonra sözü verəcəyim hörmətli Tura Sadıqlıya. Ve diğer ad altında kaçan Azerbaycanlılar var ki orada gidip demeli siyasi muhacir rolünü oynuyorlar ve hansısa devletlerin keşfiyat organlarının el altısıdırlar. Ardında Azerbaycan mövqeyi sergilirler, o cümleden olan siyasi partiyalar. Bir kelime de olsun bu mesele ile bağlı hala fikir söylemeyebilirler ki. Aşı o Vardanyanı da, o birisi de, bu birisi de. Vardanyan Qarabağda oturmuştu, Qarabağı tələb edir. Qarabağın dövlət naziri. Bəli, özünü qondarma da Allah naziri elan eləmişdi. Oğurladığı müxtəlif yollarla pulları gətirib Qarabağda narkoticarətə qoyurdu, ondan sonra silahlanmaya qoyurdu, terrorist qrupların hazırlanmasına qoyurdu. Digərləri yenə həmçinin. Həminki prosesləri həyata keçirdirdi. Ona görə də məhz bu adamlar, bunlar hər biri artıq Azərbaycan xalqına bəllidir ki, bunlar Azərbaycan xalqının düşmənidir. Elə burada o türmədə oturanlar da orada o fəaliyyətlə məşğul olunurlar. Bunlar yani orada o fəaliyyətlə deyən, yəni bizə deyək ki, biz xalqın düşməniyik. Bir medalın iki üzvləridir. Deməli, Siyavuş müəllim, olmaz mı ki, bax biz özümüz, da bu xarici təhdidləri anladım da, amma özümüzdən olanlar ki, iddialar var, siyasi məhbusdur ki, var biz indi, nə bilim, necə bunu şərh edə bilərik. Özümüz dil tapab niyə bilmirik ki? Bax elə o adamlarla bağlı olsun ki, dil tapaq. Onlar bu və digər şəkildə vəsait alırlar. Çünki bunların tapşırığı tamam başqa tapşırıqdır. Bunlara verilən tamam tapşırıqdır. Bax, indi xaricdə oturub, görürsünüz ki, bugün tam fəallaşıblar və qoşulublar o Avropa, hətta oralara səfər eləyirlər. Dostlar, deməli, Siyavuş Novruzov dəvət olunubdur Reaksiya TV-də. Hansısa bir mövzu ilə bağlı bilmirəm. Birdən-birə başlayır. Bu Tura Sadıqlı, bilmirəm, bunların yuxusu niyə belə qaçır, bana başım çıxmır. Tura Sadıqlı'nın gelib o günləri Avropa Parlamentinin binasından bir müsahibə verilməsi, bir reportaj verilməsi, bu lazım onu narahat eləyib və söhbətin ortasında birdən-birə hörmətli Siyavuş Novruzov başlayır o şeyden danışmağa. Bakın. Burada başlayıblar anti-Azərbaycan əleyhinə. Bu arada işte, bu parlament seçkilərindən sonra xaricdəki mühacirlərdən ibarət xalq parlamenti yaradılıb. Siyavuş müəllim, istəyərdim bax sizin mövqeyinizi almaq. Birincisi, bunlar hamısı o utopiyadır, mənasız şeylərdir. Siz gözəl xatırlayarsınız, vaxtıyla gəh sit-su yaradırdılar Azərbaycanda, gəh nə bilim, nə yaradırdılar, milli şura yaradırdılar. Bu sizsi meçsi yaradanlar dostlar, bula deyirsən, arxansadla, bula elə bilirlər ki, bu xalq parlamentində o bundan əvvəlki şeylərin tayıdır. Ona görə bir bağlıca narahat olur. Xalq parlamenti yaradır. Eyni şeydir, hələ onlar etimizi burada yerlər. Bunlar o gedən, orada olanlar, onlar törtöküntüdür. Yəni, mən törəm, abi töküntüdür, nə bilim, Teymir Emin Bey törtöküntüdür, ya, biz hamı ya törtökündüyük. Bilmirəm indi Siyavuş Novruzov niyə bizi belə təhqir edir, bilmirəm səbəbini. Törtökündünün nəsə Azərbaycan xalqı adından danışması artıq da təhqirdir. Bunu tamamilə doğru deyim. Mən bayaq o tamaşaçı ilə bağlı dedim. Siyavuş Novruzov tamamilə doğru deyir. Bizim hələlik Azərbaycan xalqının adından danışmaq haqqımız yoxdur. Ona görə biz mütləq ses keçirməliyik. Beynəlxalq təşkilatların nəzarət altında bunu keçirəcəyik inşallah. O ses keçiriləndən sonra Siyavuş Novruzov dediyi kimi bizim Azərbaycan xalqının adından tam danışmaq haqqımız olacaqdır. Siyavuş bəy də hüquqşünasın açıb bunu gözəl bilir, minnətdarım ona. Yəni bu adamlar Azərbaycan ordusuna qarşı təhqir edirlər. Azərbaycan dövlətin təhqir edirlər. Azərbaycan xalqın təhqir edirlər. Azərbaycan millətin təhqir edirlər. Belə Azərbaycanlı olmur axı. Bunlar başqa millətin nümayəndələridir. Və yaxud da başqa cinsə mənsub olan insanlar. Doğru da bizim cinsimizi də deyəsək şübhə altına aldı. Bizim millətimiz də şübhə altına aldı. İndi Tural bəyə söz verəndə bu barədə yəqici danışır. Bu cür əxlaqa, tərbiyə mənsub olan şəxslər gedib Avropa parlamentində Azərbaycan haqqında danışsa, bu kimdir? Dövlətin əleyhinə, ordunun əleyhinə iş apar.
Götürək ki, bu yaxınlarda mən məsələ qaldırdım parlamentdəki Wikipediyadan Azərbaycan şəhidlərinin niyə səsiniz çıxmır? Niyə bu Wikipediyada olan o 5 ermənini yəni Azərbaycan familiyasındadır? Bu niyə onları bir yazmırsınız? Bir burdakıları təhqir eləyirsiniz. Çünki biz mənim təhqirimi heç vaxt neçə ildir siyasətlə məşğulam. Yox, qətiyyən təhqir eləmir. İndi bir tör-töküntü, nə bilim cinsazlıqlardan millətimiz məlum deyə belə tərif eləyir də bizə təhqir deyil. Yox, eşitməsiz kimsə mən təhqir. Amma təhqir çünki o təhqir bunların evindən, ailəsindən gəlir. Evdə ailədə elə eşidib. İndi deyəsən xalq parlament. Bu cür adamlar xalq parlamenti, bu cür adamlar Azərbaycan əleyhinə təbliğat, bu cür adamlar dövlətin bu boyda apardığı siyasətin içində COP29-da nə qədər firma gələcək, şirkət gələcək, nə bilim, digər təşkilatlar gələcək, yeni iş yerləri açılacaq, onlar hər biri gəl, məsələn, 60 mindən artıq insan gələcək, bu oteldə qalacaq, pul ödəyəcək, ondan sonra restoranlarımız nə qədər xeyir götürəcəklər. Sözü mən verirəm Tural bəyə və sual verirəm elə. Ay Tural bəy, niyə narahat eləmişsin bu kişiləri? Bunlar niyə belə narahatlılar? Bunlar niyə belə... Üzr istəyirəm, bir replika olarmı? Təbii, replika həmişə olar, buyurun. Mən düşünürəm ki, Siyavuş bəy nə dövlətinə də hüququn anlayışını bilmir, ona görə belə danışır. Əgər bilsə ki, dövlət nədir, hüquq nə deməkdir, mən 100% əminəm ki, belə danışmaz. Buyursun Tural bəy. Siyavuş hüquq elmləri doktorudur, rəhmətliyin oğlu. Tural bəy, söz sizdə. Mikrofon açın zəhmət olmasa. Xoş gördük, salamlayıram, təşəkkür edirəm Azərbaycan xalqını da izləyənləri də. Və Azərbaycan Xalq Parlamentinin seçkilərinə, namizədlərinə uğurlar arzulayıram və həqiqətən də bu parlament seçkiləri, Xalq Parlamentinin seçkilər artıq baxmayaraq ki, bir neçə gündür elan olunubdur və namizədlərin təqdimat mərasimi, daha doğrusu təqdimatı keçirilir, öz namizədliklərini verirlər və xeyli sayda namizədlər, şəxslər öz namizədliyini irəli sürüblər. Bu olduqca uğurludur. Heç mən sözün açığı şəxsən belə gözləmirdim və qarşıda 20 gündən çox vaxt var və bu 20 gün müddətində də yəqin ki, çox sayda insan müraciət edəcəkdir və mən çox ümid edərdim və arzulayardım ki, də Azərbaycanda özünün siyasi fəaliyyət göstərdiyini düşünən şəxslər müraciət etsinlər Azərbaycan Xalq Parlamentinə və Azərbaycan Xalq Parlamentinin tribunasından çıxışlar etsinlər və səsə qatağın səsimiz gür çıxsın. Və 23 dekabr tarixindən 29 dekabr tarixinə kimi Azərbaycan Xalq Parlamentinə seçkilər keçiriləcək bir həftə müddətində və mən əgər xatırlayırsınızsa, 18 oktyabrda Azərbaycan Xalq Parlamentinin təsis konfransında 23 dekabra Azərbaycan Xalq Parlamentinin seçkilərinin keçirilməsinin təyin edilməsi barədə təklif verdim və təşəkkür edirəm hər kəsə yekdilliklə qəbul olundu və mən burada bir şeyə qeyd etdim, orada bir şeyə qeyd etdim ki, ola bilsin ki, Azərbaycan hökuməti bələdiyyə seçkilərini təxirə salar və biz vurguladıq, mən də şəxsən də əlaqələndirdim ki, 22 dekabrda Azərbaycanda bələdiyyə seçkiləri keçiriləcək, 23 dekabrda biz təyin edək və Azərbaycan hökuməti o bələdiyyə seçkilərini keçirsin və xalq da görsün ki, bu seçkilər necə bir saxta seçkilər oldu və səhərsi gündə bizim demokratik seçkilərimizi görsün və qiyməti xalq qoysun. Və amma bir cümləni də işlətdim ki, yəni insanlar, izləyicilər gedib baxa bilər həmən 18 oktyabr tarixində olan çıxışıma. Əgər hökumət bunu təxirə salsa, 22 dekabrda bələdiyyə seçkilərini keçirməsə, bu artıq bir başqa bir biabırçılıq olacaqdır və bu biabırçılığa imza attılar və Mərkəz Seçki Komissiyası 22 dekabra bələdiyyə seçkilərini keçirmir və gözlənilir ki, gələn il keçirsinlər. Tural bəy, deyirəm, aramızda 100% agent olur. Bax, onu sən deyək kimi çatdırdılar onlara, onlar onu təxirə saldılar. Ehtiyatlı olmaq lazımdır. Təxribat işə başlayıb artıq.
18 oktyabrda biz elan etdik və xəbər də yaydıq və gözlənilirdi ki, 22, 23, 24 oktyabr tarixində bunlar elan etsinlər, elan edə bilərdilər bələdiyyə seçkilərini. Çünki 22 dekabrdan 60 gün öncə bunu elan edə bilərdilər. Vax hələ yetişməmişdi, amma bu bəzilərinə qəribə və yaxud da belə şişirdirmiş bir fikir, məlumat kimi gələ bilər ki, yox da Azərbaycan hökuməti konstitusiyanı tapdalayacaq bəs xalq parlamentinə görə, onun seçkilərinə görə. Bəli, Azərbaycan xalq parlamenti bu ideya və artıq həyata keçmiş fəaliyyət elə bir platforma və gələcəkdə Azərbaycan xalqının xeyrinə yarayacaq bir məkandır ki, virtual məkandır ki, Azərbaycan hökuməti enindən təşvişə düşübdür. Və Siyavuş Novruzovun siz videosunu göstərdiniz, onun da təşvişi əbəs deyil. Çünki o nə qədər də danışıqlarında bir yekdil, yekun fikirlər bəzən yəni fikirlərinin qarşılığı görsənsə də, lağ obyektinə çevrilsə də, hər necə biri olsa da Azərbaycan parlamentinin deputatıdır və yeni Azərbaycan partiyasının bir neçənci adamıdır, yəni bu simasıdır və hətta hökumət ondan vaz keçə bilmədi, yenidən onu yaxdan gətirdi, deputat etdi və hər kəsə də mən burada aşılamaq və alçatmaq mənasında demirəm, amma çıxışlarından da görürsünüz ki, Siyavuş Novruzovun bir problemi var, bir xəstəliyi mi var, problemi mi var, psixi problemdir mi, cismi problemlərdir mi, əqli problemlərdir mi, danışığında nöqsanlar var. Bunu yenə də gətirib deputat edirlər və gətirib bizim əleyhimizdə danışdırırlar. Mən çox uzatmaq istəmirəm, amma Siyavuş Novruzov orada siz də qeyd etdiniz ki, mənim məsəl üçün mənə nəzərə tutur və Avropa Parlamentinə gedən şəxslər nəzərə tutur. Orada bizim çıxış etməyimizi, oraya gedib orada görüşlər keçirməyimizi artıq özləri üçün bir təhlükə hesab edirlər. Siz qeyd etdiniz ki, Qurban bəy, mən oradan Avropa Parlamentinin binasından reportaj hazırladım. Bu təkcə bir reportaj deyil idi. O reportaj sadəcə olaraq orada gördüyümüz işlərin bir yarım saatlıq, 20 dəqiqəlik çıxışıydı. Xülasəsi idi, mən göstərirdim. Biz orada Avropa Parlamentinin prezidenti Roberta Metsola ilə görüşdük. Yəni, bu Avropada çox möhtəbər bir şəxsdir. Avropa hətta ittifaqının prezidentindən də daha etibar olunan bir şəxsdir. Yəni, Avropa Birliyinin bir ən möhtəbər şəxsi hesab olunur o. Və eyni zamanda digər deputatlarla, komitə sədrlərlə görüşlərimiz oldu. Mən onların təkcə sözümdə bildirmirəm. Şəkillərlə, videolarla onları göstərdi, ayaq üstü kimləsə masa arxasında görüşlərimiz və danışıqlarımız oldu. Yəni, mən orada Avropa Parlamentində lap yoldan keçərkən, koridordan keçərkən mən Avropa Parlamentinin prezidenti ilə görüşə bilmərəm. Onun ayrıca bir çıxış yeri var, o mühafizə ilə gedir, o eyni zamanda başqa bir çıxışdan gedir. Özünün ayrıca kabineti var, ora biz yaxınlaşa bilmirik, jurnalist də yaxınlaşa bilmir. Yəni, hər kəsin özünün yeri var. Yəni, əvvəlcədən planlaşdırılmış və xüsusi məqsəd naminə danışılmış bir görüşüldü. Yəni, bu sadəcə bir reportaj deyil idi. Siz qeyd etdiniz, gördüm, reportaj hazırlamışam və narahatçılıq yaradıbdır. Və Siyavuş Novruzov mənim də adımı çəkir və bizi həqiqətən də burada aşağılayır, özü deyil, mən təhqir etmirəm heç kəsə, amma sözündə və bir neçə məqamda görsənir ki, təhqir ifadələri işlədir, şərəfdən kənar şəxslər mənim adımı çəkərək və hətta orada bildirir ki, bəs Turaq Sadıqlının atası gəlib Bakıda dövlət orqanlarına gedir ki, bəs mənim oğlumu öldürtməyin və sənin oğlun axı kimlərinsə valideynini təhqir eləyir, bəs onu çağırır sözdür də ona. Birincisi, mən kimsə təhqir etmirəm, kimsin daha doğrusu valideynlərini təhqir etməmişəm. Bu ortada bir fakt, bir söhüş, bir video yoxdur. İkincisi də lap təhqir etmişəmsə, Siyavuş Novruzovun sözündən belə çıxır ki, mən öldürülməliyəm, hə? Mən layiqim öldürülməyə. Mən Siyavuş Novruzovu çox da ciddi bir figur hesab etmirəm və Azərbaycandakı o televiziya aparıcılar da bəzən onu, şəxsən belə məndə belə bir fikir var ki, onu bəzən çağırırlar ki, reytingləri artsın. Çünki danışarkən daha çox izləyicilər onu ciddi şəxs figur kimi qəbul etmir, bir lağlağı obyekti kimi qəbul edirlər və danışdırdırırlar.
Təşəkkür edirəm, hələlik bu qədər. Təşəkkürlər, çox sağ olun Tural bəy.